Kamran Production təqdim edir. Birinci sinifə qədəm atdım, məktəb üçün sevgi yaratdım. Baxır gəldim 11-ə çatdım, bu da sonuncu nəğməsi son zəng. Baxır gəldim 11-ə çatdım, bu da sonuncu nəğməsi son zəng. Məyus edir hər kəsi son zəng, sonuncu zəngin səsi son zəng. Her şeysi son zeng, sonuncu zengin sesi son zeng. DJ Kamran təqdim edir. Başladı ayrılıq çələngi, geyin paltarın ən qəşəngi. Bizlər üçün sonuncu zəngi, qoyuldu son nöqtəsi son zəng. Bizlər üçün sonuncu zəngi, qoyuldu son nöqtəsi son zəng. Məyus edir hər kəsi son zəng, sonuncu zəngin səsi son zəng. Hər kəsi son zəng, sonuncu zəngin səsi son zəng.
səsi son zəng. Sonuncu zəngin səsi son zəng. Məyus edir hər kəsi son zəng. Sonuncu zəngin səsi son zəng. Kamran təqdim edir. 11 il necə gəldi getdi. Bu gün hər kəsə təsir etdi.